İlk ifaçını səhnəyə dəvət etmənin vaxtıdır. Az yaşlılar qrupundan Sabir Ağayev səhnəyə dəvət olunur. Əlbəttə ki, alqışlarınızla. Thank you.
Yeah.
ev ifasını təqdim etdi və bugünkü dinləmələrin ilk ifa məsuliyyətini Sabir öhdələdi. Necə öhdələdi? Əlbəttə ki, bunu bizim münsiflərimiz söyləyəcəklər. Səkinə xanım, buyurun. Axşamınız xeyir olsun, sevimli televiziya tamaşaçıları və əlbəttə ki, əziz Ağdamlılar. Xoş gördük sizi. Mən deyim ki, bizə çox xoşdur. Artıq bir neçə gündür biz Qarabağ torpağındayıq. Və isti nəvaziş görürük. Xoş simalar görürük. Hörmət görürük. Məhəbbət görürük. Elə ona görə də yenə də gəldi Ağdama. Çox sağ olun, əlləriniz var olsun. Bəli, bizim bu Sabir balamız doğrudan gözəl oxuyur. Yəni, yəqin ki, bizim müsabiqəmizi izləyirlər, izləyənlər görür ki, hər çıxışında bu uşaq gözəl ifalar təqdim eləyir. Və özünün dünyası var. Bax, yəqin diqqət eləyirdiniz. Öz ifası ilə bir... Belə deyəkdir, özü üçün bir rəsim əsəri qurmuşdu və orada öz dünyasına qapanıb ifa eləyirdi bir obrazını. Mənim şəxsən çox hoşuma gələn bu uşaqda bir obrazlı ifadır. Və bugün də çətin bir muğamdır. Yəni, Şahnaz muğamı belə asan muğam deyil. Və onun öhdəsindən də mən deyərdim ki, çox uğurla gəldi. Və mən təbii ki, bu çıxışı və bu çıxışın qiyməti 10 baldır. Təşəkkür edirik Səkinə xanım. Sərdar müəllim, buyurun. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, hörmətli Ağdam cəmaati və gözəl gündə görüşürük, Muğam məclisində görüşürük. Hamımız üçün xoşdur. Sabirin çıxışı əlbəttə bizi bütün müsabiqə boyu Sabirin çıxışı həmişə sevindirirdi. Çünki biri-birindən fərqli, biri-birindən gözəl ifalar təqdim edirdi və biz onu yaşının az olmasına baxmayaraq ciddi bir muğam ifaçı kimi görürük və inanırıq ki, gələcəkdə də inşallah o bizim muğam sənətini ləyaqətlə təmsil edəcəkdir. Bugün Sabirin ifası doğrusu məndə biraz ikili his yarattı. Yəni, çox gözəl başladı, həvəslə başladı, oxudu. Ancaq ki, nədənsə o tarın kəmançanın intermediyalarından sonra bir qədər fikrin qarışdı, yenə tər oldusa da, sən tonu da itirdin, tarçalan sənə şöbənin tanallığını göstərdi və yenidən özünə qayıtdın. Əlbəttə bu, İfa üçün bu qədər insanın qarşısında çıxış edirsə, düzdür, sənin yaşın az olsa da, daha öz öhdəvə bu vəzifəni götürmüsənsə, gerek icra eləyəsən. Ona görə o həmin andan sonra sanki özün də o şaşkınlıq özün göstərdiyi ifanda bir qədər geriləmə oldu. Mən bunu qeyd etməliyəm. Hətta təsnifi də oxuyanda, biraz şövqün başqalaşmışdı, biraz dəyişdi. Mən istəməzdim belə olsun, ancaq bunu mən qeyd edirəm. Sən özün gələcəkdə bundan nəticə çıxardasan. 9 göstərim. Təşəkkür edirik, Sərdar müəllim. Mələk xanım, buyurun. Axşamınız xeyir olsun, əziz muğam sevərlər, əziz televiziya tamaşaçıları. Biz yenidən bu muğam müsabiqəmizdə ikinci dəfə Qarabağ torpağındayıq. Bir daha buradan müsabiqəmiz davam edir. Çox xoşdur bizim üçün, təbii ki. Və bizim bu muğamımızın, bu göylərə qaldıran, bu muğamımızı bütün dünyaya tanıdan, bizim bu gənclərimizə dəstək olan artıq 8-ci televiziya muğam müsabiqəsidir ki, yəni buradan o
gənclər pərvazlanıb və illərdir o gənclər artıq bizim muğam ustadlarımızın davamçılarıdır. Artıq onlar fəxri adlara layiqdir. Buna görə biz çox hörmətli Mehriban xanımımıza borcluyuq. Mehriban xanımımıza alqışlayırıq burada. Və bugün Sabir balamız gözəl bir Şahnaz muğamı, kiçik həcimli bir muğamımızdır, amma çox gözəl bir muğamdır Şahnaz muğamı və onu da təbii ki, onda olan kiçicik o qüsurları da onun az yaşda olmağına bağışlayırıq, çünki hələ o indi addımlarını atır. Bu səhnədə təbii ki, lazım olanda da qüsurlarımızı demişik, ondan nəticəni mütləq çıxardacaqlar. Bugünkü mən ona 10 bal verəcəm. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Böyük sənətkarlar yetirmiş əziz ağdamlılar. Xoş gördük hamınızı. Əlbəttə, bizim burada ikinci dəfə olmamız təbii ki, təsadüf deyil. Və Səkinə xanım da çox düzgün qeyd elədi. Bizə burada olan böyük diqqət və muğama olan böyük məhəbbət və böyük sənətkarlar yetişdirən bax bu torpağın insanlarıdır əlbəttə ki və böyük istəklərinə görə biz ikinci dəfə bura gəldik. Bugün bizim ustadımız burada iştirak eləmir, Arif müəllim. Arif babayı mən efirdən salam deyirəm. Onun şərəfinə mən istəyirəm bir alqış eləyək. Eşq olsun Arif müəllimə. Və qaldı ki, bizim az yaşlı ifaçımız Sabirə. Sabir həmişə yaxşı oxuyub, hər zaman. O, bugün bir kiçik, bir təbii ki, o müəyyən çaşqınlıq yarandı, amma tez də onun öhdəsindən gəldi. Və mən onun çalışqanlığına görə hər zaman ona 10 vermişəm. Bugün də əlbəttə ki, ona 10 verəcəm. Təşəkkür edirik, Mənsum müəllim. 10 balla qiymətləndirdi Sabirin ifasını. Nəzakət xanım, buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları və Ağdam cəmaatı. Çox şadıq ki, yenə də Qarabağ torpağındayıq. Həmişə mədəniyyətə, incəsənətə deyərdim ki, yüksək qiymət verən ağdamlılar, xoş gördük sizi. O ki, qaldı Sabir balamıza, Allah qorusun, Allah Sabir o səsi sənə Allah Teala bəxş etsin böyüyənə qədər inşallah ki, mən inanıram ki, sən gələcəkdə gözəl bir xanəndə olacaqsan və deyərdim ki, həmişə səhnələrdə qalmağını arzulayıram və Allah səni qorusun, 10 ballanda səni qiymətləndirir. Təşəkkür edirik. Teyyub müəllim, buyurun. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları və çox dəyərli ağdamlılar, qarabağlılar. Hamınızı salamlayıram gözəl salondan. Var olasız deyirəm. Bugün Sabir ümumiyyətlə hər həftə bizə çox gözəl ifalar, çıxışlar təqdim eləyib. Bugün də ifası, mən deməzdim ki, əstəğfurullah pisdir, amma müəyyən qüsurları var idi, onu qeyd etmək lazımdır. Zərdar müəllim düzdür, onları demək lazımdır ki, Sabir, sən bunlardan gələcəkdə nəticə çıxardasan. Şahnazın əvvəlini, girişini çox gözəl oxudum, çox gözəl oxudum. Amma Dilkəşə başlayanda nəsə özüvə inamlı başlamadın və sonra da Kürdüdə o qüsur oldu. Eyb yoxdur, bunlar bağışlanmalıdır indi, amma gələcəyinə bunlardan nəticə çıxartmalısın. Bir də ki, nəsə sözlərin çoxusu elə bil ki, bilmirəm, mən sözləri başa düşə bilmirdim. Hərdən eşidirdim, hərdən eşitmirdim. Bunlara fikir vermək lazımdır. Bugün mən də sənə 9 verirəm. Təşəkkür edirik. Fərqənə xanım, buyurun. Axşamınız xeyir olsun. Mən də salamlayıram hər kəsi, muğam sevərləri. Muğam gecəniz hər izləyəndə mübarək olsun. Mən də Sabir haqqında çox gözəl düşüncələrdəyəm. O, oxuduğu hər bir ifaya öz ürəyini qoyur. Baxmayaraq ki, onun dünyası kiçikdir.
Ama o küçük dünyasıyla her okuduğu bir ifaya ancak güzelliği bəxş edir, bəzir onu, öz oxumağı ilə təmas qurmağı bacarır. Əlbəttə, dirkeşə gəldikdə o bəm idi, Sabir üçün bəmdir, o körpə də onun səsi də bəm olduğuna görə o bundan artıq orada nə oxuya bilər ki? Amma əlbəttə ki, öz ifasında, necə deyərlər, vəziyyətdən çıxmağı da bacardı. O vəziyyətdən çıxdı, notu istədi və notu ona təqdim etdilər. Sabir her zaman doğrudan da öz dünyasına balacadır, küçüktür ama çok büyük. Onun içinde bir muğama karşı bir qeyri-adi bir onun yanaşması var. Ben de Sabir'e 10 bal vereceğim. Teşekkür ederim. İlgar müəllim buyurun. 9 bal. Teşekkür ederim. Sabir Ağayev bugünkü ifasına göre Münsüflər Heyəti üzvləri tarafından ümumilikdə 77 balla qiymətləndirildi. Sizi təbrik edirik, gözləmə otağına yola saldırıq.